qalxıb şəhər könlüm meyli kəndədir. Qalxıb şəhər könlüm meyli kəndədir. Xəyalım yaylaqda göy çəməndədir. Özüm göyçədə yox, göy çəməndədir. Dünyanı gəzməyə ömrüm də çatmaz. Dünyanı gəzməyə ömrüm də çatmaz. Yaxşı ki sən varsan, yaxşı ki sən varsan. Ay sədəfli saz, ay sədəfli saz. Sədəfli sazımız Göyçəyə salam versin. Aşıq Şəhriyar Qaraxanlı buyurun. Ahəngar deyiləm naşı bəzirgən, gözüm dürdanədə ay əməndədir. Sinəmdədir eşqin qaynar çeşməsi, ləzzəti meyl edib ay əməndədir. Yox sazımın nə pərdəsi, nə simi, onu çalıb kim tərpədər nəsimi? Fizuli Firdovsu, Hafiz Nəsimi, onlar da yazdığı ayə məndədir. Kişi gərək zəhmət çəksin, dərs alsın, süfrə salsın, ad qazansın, dərs alsın. Dərsi azdar, dərsi azdar, ələskərdən dərs alsın. 6600 ayə məndədir, ustada rəhmət, sizə can sağlığı. Bir Göyçə gülü havasından. Gözüm görən kimi tanıdı. Könül bir vəfadır, heç salmır ya da. Göz doymur gözlərin mehribanıdır. Yanaqları kimi gül olmaz xəndan. Cismidə mələkdir, nəsildə insan. Sim uzanaqdandır, mirvarı dəmdan. İnna bu ləmlər zan dərmanıdır. Adım Ələskər, dəslim Göyçəli. Əlast aləmində demişəm bəli, həm aşıqəm, həm dərmişəm, həm dəli. Canım gözəllərin yol qurbanıdır.
dər açanda bir də toyuna elim gedəcəm, a göyçə gülü. Ətirli sinənə güllü qoynuna əlim yetəcəm, a göyçə gülü. Güllərin şahıydın aşıq dilində, çağlayıb atardın əhbər zilində. Səndən ayrı düşüb məcunun çölündə dilim ötəcəm, a göyçə gülü. İnşallah yetər Allahın köməyindən, var olasın. Eşq olsun Şəhriyar Qaraxanlıya.